isə 67-ci sualın həllinə baxacağıq. Burada bizə deyir ki, riyaziyyata ardıcıl birləşdirilmiş sarğac sabit gərginlik mənbəyinə qoşulmuşdur. Riyaziyyatın sürgüsünü sola sürüşdürdükdən sonra maqnit selimiz və maqnit sahəmizin enerjisi necə dəyişəcək? Aha, deməli uşaqlar, əsasən şagirdlərin çətinlik çəkdiyi məsələlərdən biridir bu. Bizim sürgümüz əvvəl buradaydı. İndi deyir ki, bu sürgünü sürüşdür biraz sola. Baxın, bu sürgünü mən buradan götürürəm, biraz sürüşdürürəm, gətirib baxın soldan birləşdirdim. İndi mənə deyir ki, burada maqnit seli və enerjimiz necə dəyişəcək? Bunu bilmək üçün, baxın, buradan cərəyan çıxdı. Gəldi və buradan keçib gedəcək, düzdürmü? Demək ki, əvvəl bunun məsafəsi bu qədər idi, bu qədər. Sürgü buradan qoşulduqdan sonra bunun məsafəsi gəlib olacaq bu qədər. Bizim məsafəmiz burada azaldı, düzdürmü? Məsafəmiz azaldı. O zaman məsafəmizin müqavimətlə əlaqəli düsturuna görə ρS-dən bilirik ki, məsafə azalanda müqavimət də azalır. Tamam. Onda mən fiini müqavimətlə necə əlaqələndirə bilərəm? Axı müqavimətin fi ilə əlaqəli düsturu yoxdur. O zaman i ilə əlaqələndirəcəm bunu mən. I bərabərdir U bölüsün R düsturuna görə müqavimət azalanda cərəyan şiddəti artacaq. Tamam. Fi bərabərdir L düsturuna görə də i'miz artanda bizim maqnit selimiz də gəlib artacaq. Biz tapdıq nəyi? Maqnit selini. Keçirik indi enerjini tapmağa. Enerjimiz nədir? Vm bərabərdir L kvadratı bölünsün 2 deyilmi? O zaman buradan cərəyan şiddətimiz artanda enerjimiz də artmaz mı? Artar. O zaman I artanda Vm də gəlib artacaq. Demək ki, bizim cavabımız nə oldu? Bizim maqnit selimiz də artdı. Enerjimiz də artmış oldu. Cavabımıza baxırıq. Hər ikisi artar. Onda cavabımız gəlib B variantını vermiş olacaq.